təxminimiz kəndi hadisələri. Gəncə hadisələri ilə əlaqədar uşaqlarımız 1 il 5 aydı içərdə. 7 aydı qalan. 1 il 7 aydı içərdə yatırlar. Biz onların azadlığını tələb edirik. Biz istəyirik ki, onları azad eləsinlər. Əziz gün gəlir qabaqdan, yeni gəlir. Onların evdə körpə balaları var, cavan həyat yoldaşları var. Biz nə vaxta kimi günahsız balalarımızın içərdə yatmağına susmalıyıq. Biz onların azad olmağını istəyirik. İki maddə ilə, 220-nin birinci maddəsi, 333-ündür, 313-ündə ikinci maddəsində təqsir ikər bilir. Ancaq heç bir təqsiri yoxdur, hökum verilir, 8-6 ay verilmişdir. Gəldi apellyasiya məhkəməsində 4 il 1 aya saldılar. İndi də ki, bu yollar, 1 il 4 aydır bu yollarda qalmışıq. Xahiş edir, bizim uşaqlarımızı azad eləsin. 3 dənə körpə balası var, anası məhkəmə gedə-gedə rəhmətə getdi. Sabunçuda məhkəmə gedə-gedə rəhmətə getdi. Biz xahiş edirik, bizim balalarımızı, gəncə məhbuslarını azad eləsin. Bax, siz qəbullara gəlib gedirsiniz, sizə qəbullara nə deyirlər? Deyirlər, azad eləyəcəyik. Bu yaxında, yaxşı olacaq. Vəd verirlər, ancaq heç bir yaxşılıq yoxdur. Hamısı yalanmır. Kimlər vəd verir? Elə prezident aparatına da gedirik, hər yerə gedirik. Yalandan vədlər verirlər. Hələ ortada heç bir şey yoxdur. Bir il yarımdır bu yollarda qalmışıq. Allah bizi bir dənə məmur qəbul eləmir. Bizim uşaqlarımızı azad eləsinlər. Biz istəyirik Fuad Ələsgərov qəbul eləsin. Rəşid Qaralov qəbul eləsin, Rüstəm Musubov qəbul eləsin, Eldar Əhmədov qəbul eləsin. Bunların qəbuluna düşməyəcək, heç birisi qəbul eləmir. Gedirlər mavinlər, mavinlər də gəlirlər, hər əsi bir söz deyib, hə, gedin, yaxşı olar, yaxşı olar, yaxşı olar. Nə yaxşı olar? Uşaq çürüyür orada, böyrəkləri sıçat olub ucaq uşağımın. Mənim komentlərdə yazırlar ki, bu şərəfsizlər komentlərdə yazırlar ki, terörist böyütmüsünüz. Niyə terörist böyütmüsünüz uşaq? Elə yazırlar. Biz terörist doğulmuyuz o uşaqlar. O uşaqlar imam evlad doğulur. Hamısı günahsızdır. Namaz qılırlar, Allaha itaət edirlər. Bəyəm günahdır bu. Yunisi tanıyır mənim uşağım. Yunisi tanımaq günahdır. Namaz qılmaq günahdır. Allaha itaət eləmək günahdır. Bandit eləmir. Mənim uşağım bir dənə qarışqanı tapdalamır. Nə terörist ola bilər? Göstərim. Bax, bax, qurban olun. Bunu qəşət çək. Bu uşaq terörist ola bilər. 150 rəqəmli nömrəli Moskvada orta məktəbi qutarıb. Bax, qram atalarına. Nə qədər karateistdir. Nə boyda medalı var. Hamısını yığıb gətirə bilmirəm. Bu cürə uşaq terörist ola bilər. Moskvada Azərbaycanın bayrağına sarılıb, ömür boyu Azərbaycanı müdafiə edir. Mənim o cürə ali təhsil hüquqçular oğlumu aparıb 5 dəfə məhkumluğu olan cinayətkərin, oğlunun, narkomanın içinə salıblar 13 nəfərin izdivac edirlər də uşaqlarımıza. Bu mənəvi əzab verirlər mənim uşağıma. Cinayətkarların içində bir adam tapır uşaq söhbət eləyər, bir Allah gəlməsi danışır. Hamısı 5 dəfə məhkum olmuş, 10 dəfə məhkum olmuş, adam öldürmüş, oğru, banditlərin içində sarılar. O cürə ali təhsilli balamı çürüdürlər, mənən çürüdürlər orada. Əzab verirlər orada. Ana dözər ona, qurban olun sən. Prezidentimizdən xahiş edirik. Bizim uşaqlarımızı azad eləsin. Bu yeni ildə balalarının üstünə gəlsin. O 3 dənə uşağının ahı yerdə qalmayacaq. Mənim oğlumun prezidentimizə, birinci vitse prezidentimizə Mehriban xanıma müraciət edirik. Mehriban xanım bəlkəm anadır. Anaları başa düşər. Anaların dərdində şərik olar. Bizim uşaqlarımız günahsızdır. Mehriban xanım. Allahın da bizim evladlarımızın günahı olsa biz onların arxasınca gəlməliyik. Bizim evladımızın günahı olsa onların günahlarını çıxardıb bir əsas kimi bizim anaların gözlərinə soxarlar ki, evladın günahı budur. Bilirsiniz ona görə də bunların dalınca gəlməsinlər. Onların heç bir günahı yoxdur. Əsir cinayətkarlar azadlıqda milyonlarla yığdığı pulları keyflə xərcləyirlər. Amma bizim günahsız balalarımız bugün həbslərdə çürüyür. Biz günahsız balalarımıza salafan dərmanlar daşıyırıq. Hamısı xəstədir. Hamısına həbs olunan vaxtı Gəncə şəhər baş idarədə, Nizami rayon polis idarəsində, Bakı şəhər bandadeldə bunlara o qədər işgəncə veriblər ki, indi ucu o işgəncələr artıq fəsadlarını verir. Biz vitse-prezidentdən, prezidentimizdən tələb edirik, xahiş edirik, bizim bu günahsız uşaqlarımız, evlatlarımız hamısı bir nəfər kimi azad olsun. Ona görə ki, bizim evlatlarımızın bu işdə heç bir günahı yoxdur. Əsil dövlət çevrilişinə cəhd edənlər hamısı azadlıqdadır. Xahiş edirik, bu işə diqqətli baxın, öz nəzarətinizə götürün. Bu qədər acınacaqlı hal yaşayır. Bu valideynlər Gəncə-Bakı arasında qalıblar.
1 il 5 aydır. Biz hələ də bilmirik ki, bizim balalarımız niyə həbs olunubdur. Bu bizim balalarımız hamısı cavan uşaqlardır. Onlar hansı dövlətə zid hərəkət eləyə bilərdilər? Xeyr. Deyirlər, terrorda günahlandırırlar, ixtişaşda günahlandırırlar. Xeyr, Gəncədə hansı terror olubdur, hansı ixtişaş olub? Heç bir şey olmayıbdır, heç ara dağılmayıbdır. Sadəcə olaraq bəzi özbaşına məmurların qurduğu oyunlar idi. Bizim balalarımız bu oyunun qurbanı oldu. Əsil cinayətkarlar çöldə gəzir, azadlıqda gəzir. Əsil, orada elə bil baş idarədə polisləri yığıb hamısını öyrədirlər ki, gedin içəridə uşaqların həbs olunan uşaqların üzünə durun. Şəxsən mənim evladımın üzünə durublar polislər. O biri otaq məhkəmə prosesi gedən vaxtdır. O biri otaqlarda elə bil ki, mikrofonu quraşdırıblar. Görək hansı polis o uşağın üzünə durub, hansı sözü deyir, biz də təkrar gedək onu deyək. Təkrarçılıqla deyiblər. Bax, bunlara aydınlıq gətirmək lazımdır. Bizim tələbimiz budur. Bizim xahişimiz budur ki, cənab prezident, vitse prezident, bu işlərin hamısına aydınlıq gətirin. Bizim evladlarımızın günahı yoxdur bu işdə. Bizim evladlarımız deyirlər teröristdir. Terror harda olunubdur? Əsr terror Bakıda 4 günün içində yandırılan obyektlərdir. Niyə o terrorları tutmuşsunuz? Niyə Bakıda bu qədər ixtişaşlar olur, terrorlar olur? Niyə onları həbs eləmişsiniz? Amma bizim günahsız uşaqlarımızı, balalarımızı həbs eləyib. 1 il 5 aydır biz yollarda qalmışıq, məhkəmələrdə qalmışıq. Sabah bizim bir apellyasiya məhkəməmizdir, 6 nəfəri qrupun apellyasiya məhkəməsidir. Mən oğluma 18 il iş veriblər. Bir dənə başqa oğlana, evladımıza 18 il veriblər, 15 il veriblər. 18 il burada nağarıblar, bunları ölümə cəhdə günahlandırırlar. O maddələri, ən ağır kateqoriyalı maddələri bizim evladlarımıza yüklüblər. Orxan Babayev, üzümü tuturam sənə, səslənirəm. Respublika prokurorluğuna, siz bizim balalarımızın quyusunu belə qazdınız. Ən ağır kateqoriyalı maddələri yüklədiniz bizim balalarımıza. 18 il nə deməkdir? 18 il bir igidin ömrüdür. 18 il iş alan evladın anası rahat otura bilər. Bizə deyirlər, gedin oturun, sakit durun, yaxşı olacaqdır. 1 il 5 aydır mən heç bir yaxşılıq görmədim. Bir valideyn kimi, bir ana kimi. Biz valideynlər hamımız bir nəfər kimi tələb edirik. Bizim balalarımız azad olunmalıdır. Bu qədər saxtakarlıq, bu qədər saxta ittihamlarla irəli sürülən məhkəmə prosesində, hətta mənim oğlumun məhkəməsində onlar mənim oğluma etdikləri qeyri-qanuni saxta ittihamlar hamısı öz sübutunu tapdı ki, yalandır. Amma yenə 18 il iş oxudular. Xaqani Səmədov, sənin vicdanın necə sızlamadı? Mənim oğlumun 3 körpə balası var idi. Nətəri sızlamadı? Siz nətəri vicdanınızın səsinə qulaq asmışsınız? Mən xahiş edirəm bir ana kimi, bu valideynlər də mənim səsimə qoşulurlar. Biz xahiş edirik bir ana kimi, hakimlərimizdən öz vicdanlarının səsinə qulaq assınlar, öz vicdanlarla hərəkət eləsinlər. Yazıqdır bu cavanlar, cavanlarımızı məhv eləməyin, gəncliyimizi məhv eləməyin. Bizim prezident hətta özü deyir ki, gənclərə, gənclərimizi, gəncliyimizi məhv eləməyin. Çünki bəzi məmurlar gəncliyimizi məhv eləyirlər. Bu işə araşdırma geçsin, bu saxtalıqlara son qoyulsun. Sizcə prezidentin xəbəri yoxdur gəncə məhbuslarının günahsızlığından, səmimi deyil. Prezidentin bilmirəm, mənə o maraqlıdır ki, görəsən bizim prezidentin, vice prezidentin xəbəri varmı ki, bizim bu gəncə cavanları hamısı həbs olunubdur. 75 nəfər onu iyulla həbs olunubdur. 17 nəfər 3-ü iyunla. Hətta deyirlər 2 dənə polis ölüb. Allah rəhmət eləsin polislərə. Polisləri öldürəni diri-diri tutdular, əlinə qoluna qandal bağladılar, öldürdülər. Öldürməyərdi. Öldürməyərdilər, o da deyərdi, mən kimlə gəlmişəm, kimlə getmişəm, kim öyrədibdi? Niyə bizim günahsız balalarımızı günahkar elədilər? Kimdir bizim günahsız balalarımızı günahkar eləyər? Çıxsın, hər kimdirsə cavab versin. Biz əvvəl-axır cənab prezidentlə, vice prezidentlə görüşəcəyik. Mütləq, o günü mən gözləyirəm səbirsizliklə, o gün görüşəcəm mən bütün sözümü prezidentə, vice prezidentə çatdıracam. Ola bilsin ki, bizim səsimizi çatdırmırlar, ola bilsin ki, vice prezident də bilmir, cənab prezident də bilmir, amma bu işə son qoyulsun, bizim uşaqlarımız azad olunsun.
Atanız hardadır? Soruşduqca dedim ki, atanız Bakıda işləyir. Uşaqlar axırda dilə gəldi ki, nənə, biz atamızın pulunu istəmirik, atamızın özünü istəyirik, atamız gəlsin. Bunların ataları nə iş görür ki, bu hökumət üçün bunu tutub, bir il mən uşağımın üzünü görmədim. 20 maddə qoysalar ona, 20 maddəlik nə işi var, nə günahı var ki, günahsız uşağımızı da bu zindanlarda çürüyür. Oxumayıb, hələ onun məhkəməsi olmayıb. Hələ onu saxlayıb axıra. Bir il 7 ayda orada yatır, hələ nə məhkəməsi olmayıb. Nə bir gedib gələni var, nə bir söz söhbət eləyəni var. Hələ dur, hələ gözlə, nə qədər olar? Biz nə qədər bu yollarda qalmalıyıq, nə qədər uşaq atasız qalmalıdır? Cavan gəlin yoldaşı nə qədər belə qalmalıdır? Ona görə biz xarş edirik. Elə siz medyaları sağ olun ki, bizi işıqlandırdınız. Biz sizin səbəbinizə çatırmışıq özünə. Çox sağ olun, sizdən çox razıyam. Sağ olun ki, bizə köməkli yerləyirsiniz, əziyyət çəksiniz. Yəni onunla da biz böyüklərimizdən də xahiş edirik, tələb edirik ki, bizim bu işimizə baxsınlar, bizim uşaqlarımızın işinə baxsınlar, ədalətlə yanaşsınlar, ədalətlə. Orxan Babayev kimləri, nə bilim kimlər, bu uşaqların talihlərlə oynayırlar, cavan uşaqlardırlar. O cürə gedib hərbi xidmətlərini keçirirlər, iki oğul böyüdürük. Sabahsı günü mən razı olaram mı, bu uşaqlar getsin, bu belə azal hökumətin xidmətində dursun, qulluğunda dursun, heç vaxt ona heç kəs razı olmaz. 4 il, 1 ay veriblər, lazımdır belə. Yox, ey hörmətli prezident, sən bizim dövlət başçımızsan. Siz bilmirsiniz kim biz? 1 il, 5 aydır ki, bu küçələrdə qalmışıq. Bir soruşun, bilin, deyin, görün. Ay insanlar, ay məmurlar, ay cəmaat, bu adamlar niyə küçələrə düşübdür? Siz bizlə niyə maraqlanmırsınız? Siz bizi heç YouTube-da da görmüşsünüz. Analar fəryad edir. Valla bu, belə olmaz. Hamımız valideynik, siz də valideynsiniz, sizin də nəvəniz var. Biz nəvələrimizə cavab verə bilmirik valla. Amin. Əli olanların bayramı, nədə bizim bayramımız qara gəlir ikildi. Onların da bayramları görüm qara gəlsin. Mən nəvələrimi yığıb başıma bayram eləyə bilmirəm. İki körpə nəvəmi, atalarını soruşurlar. Kim ki bizim uşaqlarımızı o günlərə salıb, Orxan Hacıyev, Eldar Əvəq, hamısının bayramları qara gəlsin. Amin. Qara gəlsin. Amin. Bizim bayramımızı qara eləyiblər. Günahsız uşaqlarımızın başına oyun açırlar. O boyda mənim uşağımı mənə öldürürlər törmədə. Gətirib narkomanların, alkaşların, banditlərin içinə salıblar. O cürə uşağımı. Uşaq söhbət eləməyə adam tapsın. Uşaqları. Uşaq, o cürə uşaqları. Uşaq məndən atasını, atasını tanımır. Üç aylık qoyub gedib uşaq indi yaş yarımındadır. Atasını tanımır, ata deyirik, o tərəf şəkil öpür, atanı tanımır. O bizim 4 yaşı var, deyir, nənəm, orada çoxlu polislər var, deyir, mənim atamı qoymurlar gəlməyə, işlədirlər orada. Nə qədər uşağa yalan deyir, nə qədər uşağa. Psixologiyası bozulub, deyir, hamı evinə gedir, nənə, bəs biz evimizə getməyək, bəs Mahir gəlmir, bəs Mahir Hacan gəlir, mən nə cavab verim o uşağa? Baxır, araşdırır, Allah Orxan Hacıyevin bəlasını verib, uzaqlaşdırıblar, Allaha çox şükürlər olsun. O birisilərində hamısının Allah bəlasını verir, bizim ahımızı Allah yerdə qoymasın. O uşaq masolar. O Türkiyədə bir qadif deyibdi ki, gəncəlilər bənd ciblərində tank gəzdirir. Bizim uşaqlarımız bir mənim oğluna qayıtdı. Bizim uşaqlar xəbərimiz yoxdur. Nə gəldi? Heç mənim oğlum tapanca bilmir nədir. Silah gəldirmə qoyur, talan eləmək qoyur. Haranı yandırıb, göstər də kamera. Kör gözündən kameranı göstər. Gör ki, mənim uşağım haranı yandırıb. Onda tut başıma uşaqlı. Heç bir yeri yandırmıyor. Heç bir şey mağazini yandırmıyor. Nə etsər? Nə tapanca hərrəmək? Nə giz-giz yazsın? Prezident harada baxır? Mehriban Əliyev hara baxır? Tələb eləyir. Nə xahiş eləmir, nə yalvarmır. Tələb eləyir. Kamerayla tutmuşsan, qəssin şəhətlə mənim. Kameranı çıxar, gör mənim oğlum nə qarım. Nəyin, buraqda durur. Yaxşı nədir? Öz şəhəridir. Mən də olsam gedirəm, görürüm orada 5. Acıb polislərdir, 5 nəfər dururuq. Gəlir, görək nədir? Mənim də oğlum deyib ki, məzinə bilə ki, kim kimi öyrədib, gedib 2 dənə polisi öldürəcəklər. Mənim uşağım hardan bilsin? 22 yaşında uşaq nə bilir? Gəncədə oluram mən. Qaşıb gizlənməliyik biz. Mən oradan gəl. Mən də qəsdən gəl. Biz neçə il, 1 il, 5 aydır nə prezidentin, nə Mehriban Əliyevin qəbulunda durur. Əlbəttə aksiyaya olanda girib sözümüzü deyək ki, bəlkə o aksiya ilə səsimizi eşitdi. Mənim uşağımın nə günahı var idi? Niyə tutubsan? Nəcəsə 2 maddədir. 2 maddəni sübut elə də, sübut elə. 5 illiyə veribsən ona.